Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiya'i vel mürselin nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Allah razı olsun bu meclisi teşkil eden kardeşlerden. Allah malına bereket versin. Allah bizden kabul etsin. Uca Allah Kur'an-ı Kerim'de birçok ayelerde hayır işlerde telesmeyi buyurur. Âl-i İmran suresinde Allah Teala buyurur ki: "Vasari'u ila mağfiratin min rabbikum ve cennetin arduha's-semawati ve'l-ardu uiddet lil-muttaqin." Allah Teala buyurur ki: "Rabbinizin mağfiretine ve müttakiler için hazırlanmış genişliği göğüller ve yer kadar olan cennete telesin." Yani Rabbinizin mağfiretine telesmek ne demekti? Yani Allah'ın məğfirətinə, yəni bağışlanmağa səbəb olan əməlləri etməyə tələsin. Və həmçində cənnətə tələsin və cənnətə insan necə tələsə bilər? Allahın əmrlərini yerinə yetirib, qadağalarından çəkinməklə. Və sonra Allah da bu cənnəti vəsf edib buyurur ki, genişliyi göylər və yer qədər olan. Həmçinin başqa bir ayədə Allah da buyurur ki, سَابِهُ إِلَى مَغْفِرَةٍ مِنْ رَبِّكُمْ وَجَنَّةٍ عَرْضُهَا كَعَرْضِ السَّمَاءِ وَالْأَرْضِ اُعِدَّتْ لِلَّذِينَ آمَنُوا بِاللَّهِ وَرُسُلِهِ ذَٰلِكَ فَضْلُ اللّٰهِ يُؤْتِيهِ مَنْ يَشَاءُ وَاللّٰهُ ذُو الْفَضْلِ الْعَظِيمِ. Allah Teala buyurur ki, Rabbiniz tarafından bağışlanmağa ve genişliği göğün ve yerin genişliği kadar olan Allah'a ve onun elçisine iman getirenler için hazırlanmış cennete telesin. Bu Allah'ın lütfüdür, onu istediğine verer, Allah büyük lütf sahibidir. Hemçinin Allah Teala peygamberleri vəsf ederek, yani peygamberler barədə danışır Kur'an-ı Kerim'de ve buyurur ki, اِنَّهُمْ كَانُوا يُسَارِعُونَ فِي الْخَيْرَاتِ وَيَدْعُونَنَا رَغَبًا وَرَهَبًا وَكَانُوا لَنَا خَاشِعِينَ. Həqiqətən onlar yaxşı iş görməyə tələsər, ümid və qorxu ilə bizə yalvarardılar. Onlar bizə müti qullar idilər. Başqa bir ayədə Allah Teala buyurur ki, möminlər barədə, yəni Müminun surəsində möminləri vəsf edir. Allah Teala buyurur ki, Ulaika yusari'una fil xeyrat və hum laha sabiqun. Məhz onlar yaxşı iş görməyə tələsər, və bu işlərdə öndə gedərlər. Başqa bir ayədə Allah Teala buyurur ki, وَفِي ذَٰلِكَ فَلْيَتَنَافَسِ الْمُتَنَافِسُونَ. Qoy yarışanlar ona nail olmağa yarışsınlar, yəni cənnətə nail olmağa yarışsınlar. Bu kimi ayələr, yəni bu mənada ayələr çoxdur Quran-ı Kerimdə və bu ayələrdə görürük ki, Allah Teala bizə, müminlərə xeyir işlərdə yarışmağa əmr edir. Tələsməyi, yəni xeyir işlər görməyi tələsməyə əmr edir. Və ümumiyyətlə, dünya həyatı bir meydandır, bir yarış meydanıdır. Və mümin bu dünyada tənbəllik etmədən və həmçində, demək, sonraya saxlamadan, yəni sonra edəcəm demədən xeyir işlər görməyə tələsməlidir. Çünki ömür çox qısadır. Yəni insanın ömrü həqiqətən əslində çox qısadır. İnsan baxırsan ki, əsasən bu yaşlı insanlardan soruşanda baxırsan, görürsən, deyirlər ki, ömrün nə tez gəlib keçdi. Yəni sanki 70 yaş, 80 yaşında bir insanla danışırsan deyir, sanki ömrün bir ildir. Bir il kimi gəldi keçdi. Və ona görə də insan bu dünyada çalışmalıdır. Nə qədər ki cavandır, nə qədər ki bədəni sağlamdır, nə qədər ki malı var, mülkü var, imkanı var, çalışmalıdır, xeyir iş etməkdə tələsməlidir, gecikdirməməlidir. Və heç bir xeyir işi kiçik görməməlidir. Yəni kiçik görməsin ki, bu iş kiçikdir, məsələn. Bunu etməsəm də olar, elə deyil. Çünki qiyamət günü insan hər bir şeyə mühtac olacaq.
bu dünyada etdiyi hər bir şeyə möhtac olacaq. Və necə ki, alimlər qeyd edirlər ki, insan, hər bir ölən insan, hədisdir bu, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, hər bir insan öləndən sonra peşman olacaq. Bütün insanlar peşman olacaq. Yaxşı işlər görənlər ona görə peşman olacaq ki, çox eləmədim, çox edə bilərdim, daha artığını edə bilərdim. Günah edənlər isə peşman olacaqlar ki, niyə görə günah etdim. Və ona görə də insan bu fürsəti əldən verməməlidir. İbn Əbi Şeybə öz Musannəf əsərində Huzeyfə İbn Əl-Yəmən, yəni sahabədən rəvayət edir ki, deyir, bir dəfə Huzeyfə İbn Əl-Yəmən xütbə verdi insanlara. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmdən sonrakı dövrdə oldu. Və deyir, öz xütbəsində Allaha həmd etdikdən sonra və ona tərif etdikdən sonra dedi, bu ayəni oxudu, Qəmər surəsinin birinci ayəsi. İqtərabəti səətu və şəqqəl qamər. Qiyamət yaxınlaşdı və ay bölündü. Və bildiyimiz kimi Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Məkkə müşrikləri Peyğəmbərimiz sallallahu aleyhi ve sellemdən möcüzə istəyirlər və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem onlara gecə bir yəni ay bədirlənmiş ay vaxtı bir vaxt təyin edir onlara. Deyir və filan vaxtı gələrsiniz. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem necə ki bu hədis Buxari Müslimdə gəlir aya işarə edir və ay bölünür. Və sonra Məkkə müşrikləri yenə iman gətirmirlər. Deyilə ki, bu sehirdir. Və bu ayə də ona dəalət edir. Yəni, qiyamət yaxınlaşdı və ay bölündü və deyir, Huzeyfə İbn Yəmən bu ayəni oxudu və dedi ki, ey insanlar, həqiqətən qiyamət yaxınlaşıb və ay bölünüb, ay artıq bölünüb. Yəni, bu hadisələ baş verib qiyamətə az qalıb. Həqiqətən dünyanı tərk etməyimizə az qalıb. Yəni, dünya ilə vidalaşmağımıza çox az qalıb. Və bu gün yarış meydanıdır. Yəni, bu gün hal-hazırda bizim yaşadığımız bu gün yarış meydanıdır. Və qiyamət günü isə qalib gələn bilinəcək. Qiyamət günü qalib gələn bilinəcək və o kəs qalib olacaq ki, o cənnətə girəcək. Yəni, cənnətə girən insan qalib olacaq. Və ümumiyyətlə yarışmağın, yəni bu dünyada salih əməllər görmək üçün yarışmağa ən münasib olan, ən gözəl fürsətlərdən biri də Ramazan ayıdır. Yəni Ramazan ayı bərəkətlə doludur, xeyir əməllərlə doludur, salih əməllərlə doludur. Və ona görə də ən gözəl mövsüm, yəni yarışmaq üçün Ramazandır. Və insan gərək heç bir xeyir işi kiçik görüb tərk eləməsin. Ola bilər ki, həmin o kiçik əməl səni bağışlanmağa səbəb ola bilər. Necə ki, hədislər gəlir. Məsələn, bir insan, bir qadın itə su verir, ona görə bağışlanır. Eşitmişsiniz yəqin bu hədisi. Və yaxud, hansısa bir insan hədislərdə gəlir, kiçik bir işə görə, baxırsan, Allah təala onu bağışlayır. Onun görə də bu, heç bir salih əməli kiçik, kiçimsəməyin, bizdə bir söz var, bir kiçik görməyin. Hətta qardaşının üzərində gülümsəmək belə sədəqədir. Necə ki, bir hədisdə sahabələr, kasıb sahabələr yaxınlaşırlar Peyğəmbərimiz sallallahu aleyhi ve sellemə, deyirlər ki, ey Allahın elçisi, imkanlı insanlar, yəni varlılar bütün savabı apardılar. Onlar da bizim kimi oruç tuturlar, bizim kimi namaz qılırlar, öz mallarının artıq qalanını sədəqə verirlər və savab qazanırlar, biz isə savab qazanmırıq. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə deyir onlara, onları nəyə yönəlir? Deyir ki, Allaha həmd etmək sədəqədir. Allaha təsbih etmək, yəni Subhanallah demək sədəqədir. Lə iləhə illallah demək sədəqədir. Allahu Əkbər sədəqədir. Müsəlman qardaşının üzünə gülmək sədəqədir. Yoldan hansısa bir maniyəni qaldırmaq sədəqədir. Və sonra Peyğəmbərimiz sallallahu aleyhi ve sellem başqa bir hədisdə deyir ki, duha namazı o bütün bu sədəqələri əvəz edir. Yəni, başqa bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, insanın bədənində 200-dən çox
oynaq var ve bu oynaqların her birine göre sadaka verilmelidir. Sonra sayır Peygamberimiz sallallahu aleyhi ve sellem bayağı qeyd elədiyim kimi Subhanallah demək sadakadır, Allah akbar demək sadakadır, Elhamdülillah sadakadır, Müslüman kardeşinin yüzüne gülmək sadakadır, maniyeni yoldan götürmək sadakadır ve iki rükət duha namazı bütün bunları əvəz edir. Ona göre de kardeşler çok güzel bir fürsətdir. Allah Teala bize bu aya yetişmeye nasip edip, ona göre Allah'a həmd edək ilk növbədə ve bu fürsətdən bacardığımız kadar istifadə edək, xeyir əməllərimizi artıraq, yarışaq, necə ki Allah Teala buyurur, فَبِذَٰلِكَ فَلِيَتَنَا فَسِلِ مُتَنَافِسُونَ Qoy yarışanlar buna göre belə işlerde yarışsınlar. Bu kadar kardeşler, Allah bizi eşidib faydalanlardan etsin, Allah Teala bizden kabul etsin. Ve sallallahu aleyhi ve nebine Muhammedin ve ala alihi ve ashabihi ecmaîn.